strateji edəcəklər. Yaşlar Birliyi gəovanlarla bağlı müəyyən işlər görür. E, bu yaxınlarda indi Vaqif Yusüfli var. O qədər gəovan deyil, amma gəovanlarla yaradıcılığı ilə ciddi məşğul olur. İndi burada məlumat belər. Mən ondan xahiş edirəm ki, məlumat versin. E, Yaşlar forumunda belə müsahibə keçirdiq. Orada da həmin Vaqif Yusüfli təngiqçi. Demək, gəovanların yaradıcılığı haqqında danışdı. Gəovanlar özləri danışdılar. Cavan Rafik Rafiq Tağının ve Cavan şair Adil Mirseyidin ayrı ayrılıkta eserlerini, müzakirelerini geçirdik. Ben başa düşüyorum ki bu azdı, daha çok iş görmüyorlardı olardı ama indi görülen işler bulardı. Ondan başka demek ki Yazıcılar Birliği'nde bizim Natavan Kulubu'nda Avangard adında Cavanların Birliği toplaşırlar. Esasen orada demek yaradıcıların söhbətlər edirlər, ədəbi yazıçılar toyunda tənqid edirlər. Mən də bundan çox razıyam, çünki demokratiyadasa tənqid də olmalıdır. Və mən güman edirəm ki, burada toplaşanların indi taleyi, peşqəsar bəzən xəbər verə bilməz. Amma mən arzu eləyirdim ki, onların yaradıcılıq taleyi uğurlu olsun. Və gələm görüşlərdə sizinlə, hörmətli prezident, onlar artıq ağsaqqallar kimi otusunlar və onlardan cavab nəsil gəlsin. Onlar ki, orada indi hələ onlar ağsaqqal olmağa qədər hələ cavandılar. <laughs> Çıxış elib burda sözlərini deyərlərdi. Mən xahiş eləyirdim ki, Vaqif Yusifli, biraz onların yazıcılığı haqqında sizə bir qısa məlumat verəsiniz. Buyurun, çox <laughs> sağ olun. Buyurun, buyurun. Hörmətli prezident, hörmətli görüş iştirakçıları. Bu gün çağdaş Azərbaycan ədəbiyatının canan məsəli ilə keçirilən belə bir görüş be şübhəsiz Ədəbi tarixi bir görüşdür. Ədəbi tarixi bir missiyanın yerinə yetirilməsi deməkdir. Və bizim cavanlarımız uzun müddət bu görüşü gözləmişlər. Hörmətli prezidentimiz bundan əvvəlki illərdə də cavanların yaradıcılığı ilə ciddi maraqlanmış. Onların ayrı-ayrı əsərləri ilə, onların bütöv yaradıcılığı ilə öz münasibətini bildirmişdir. ve yatçıların 10. kurultay arafasında edebiyatımızın geleceği olan istedadlı gençliğin ülke prezidentinin meslehet ve tövsiyelerini xeyir duasını işitmek hoştu. Qadim Yunan filosofu Sokrat'ın böyle bir məşhur kelamı var ki birce şey bilirəm ki hiçbir şey bilmirəm. Əslində bu müdrük kelamı söyleyene kadar Sokrat çox şey bilirdi. Zamanının ən böyük filosofu səviyyəsinə yüksəlmişdi. Lakin çox bilməyi ilə öyrünmürdü və bildiklərini, bilmədiklərini müqabilində dəryadan ünmandan bir zərrə hesab eləyirdi. Bu gün hər bir gəncin söz eşitməyə, öz yaradıcılığında hansı bir tövsiyəni isə qəbul etməyə dərhal da böyük ehtiyacı var. Əlbəttə onların istedadlarının, yaradıcılığının daha da çəllənməsi, üzə çıxması üçün belə bir görüşdən çox şey gözləyirlər. Onların adından hörmətli prezident sizə öz minnətdarlığımızı bildiririk. Mən əvvəlcə burdakı toplaşan gənclər haqqında, yəni onların adları ilə hörmətli prezidenti tanış eləmək istəyirəm. Burda ədəbi gəncliyin müxtəlif deməli janrlarında yazıb yaradanlar, əyləşiblər. İndi onlar müxtəlif deməli e, sıraya nən oturmuyublar. Ona görə mən bir az çətini çəkəcəyəm. O tərəfdə Mubariz Cəfərlidir. Kimin adını çəkirəmsə çək yüngücə tərzim eləsin. Mubariz Cəfərli gənc nasirdir. Bir neçə hekayə, povest kitabı çıxıb. Onun yanında oturan Orxan Fikrat oğlu, gözəl şairimiz Fikratzadxın oğlu, bir neçə hekayələr kitabının müəllifidir. Ələkbər Salahzadə bizim gözəl şairimiz Gencili Jurnalı olan Uldu Jurnalı'nın baş redaktorudur. Genç Tengizçi Tehran Alişanoğlu, Edebiyat ve İncesenet Kastı'nın redaktor muavini. Ejder Ol genç şair. Öz orijinal yazıları ilə diqqəti cəlb edən genç şair Salam, Onun yanında oturan Əlizadə Nuri. Yine de onun yanında oturan Əh, Sada Şekerli. Genç Tengizçi Nizamettin Mustafa. Gənc şair Yalçın Qoca. Gənc şair və tərcüməçi Mahir Qarayev. Gənc tənqidçi ədəbşünas Səlalə Hüseynova. Gənc e, Mahirə Abdullayev və gənc şairimiz. Yaşı az olsa da professor rütbəsinə çox tez yüksələn öz elmi yazıları ilə Nizami Cəfərov, tənqidçi ədəbşünas. Özünü gənclikdən qətiyan ayırmayan Rəfail müəllim, Rəfail Hüseynov, filoloji elmlər doktoru, professor. Bu tərəfdən başlasaq biz e, <laughs> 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 rəsatla işim yoxdur. Xeyrəddin qoca Xeyrəddin qoca e, o qızın adını mən bilmirəm. Hə, sonra e, elə Səyyad müəllim özü də yaradıcılığa təzə başlayır. Səyyad Aram Onlar yaşına görə gənc hesab olur yoxsa yaradıcılığına görə? Yaradıcılığına görə. <laughs> Yaradılığına göre. göre. Ola böyle ve yaşın Veli. 60 olsun da başlamışsan yazmağa genç hesabı olur. <laughs> Daha sonra e, Laf Genç istedadlı şair İlgar İlkin ilk şehir kitabının müellifi. Adı çekilen avantgard ədədi birliğinin birliğinin rəhbəri Dayanat Osmanlı. İki şairə bacımız əyləşir Zəhra və Səhv eləmirəmsə Təranə. Səhv elədim. Hə. Sonra Aşver Qoşalı gənc şair. O tərəfdə bir gənc oğlan Mətləb Ağa. Sonra bu yaxınlarda 40 yaşını qeyd edilən gözəl şairimiz Rüstəm Behrudi. Mar Sultan onun yanında əyləşib. Neçə yaşını qeyd elədi? 40 yaşını. 40 yaşını. 40 yaşını. Behrudi o və... Bəli, tanıyıram da görəsən. Üzün sizəm Behrudi. Görüşmüşüsünüzsən? Hə. Hmm. sonra Marif Sultan, Marif Sultan gənc şair, Vaqib Təhmənlili, 1 yaşda olsa da o da gəncdir. Sonra Saday Budalı, Saday Budalı gənc nasir. Sonra Arif Məddov Əmrahovlu tənqidiçi, Akif Əhmədgil ailəsi burda şair. Və bu tərəfdə 3 bizim gözəl deməli Akif Səməd gənc şair, Musa Urud, Musa Urud və bir də Ələbdas bağ rodu. Bir də orada əyləşib e, Cavanşir e, Yusifli o da təngizçidir. E, əlbəttə hörmətli prezident, ədəbiyatı deməli nəsillər üzrə e, təsnifləşdirmək, cavan, orta nəsil, yaşlı nəsil bölgələri ilə e, deməli bir-birindən seçmək, ayırmaq, fərqləndirmək e, heç bir zaman xeyir vermir. Ədəbiyyatın müxtəlif dövrlərində bu cür ayrı seçkilik, cəlanların deməli e, cəlanların istedadları qarşısında bəzən bir sərt çəkir. Bir sərt kimi ucalıb. Heç şübhəsiz ədəbiyyatı nəsillər yox, müxtəlif nəsillərin yaratdığı əsərlər və ən yaxşı əsərlər tanıdıb. Yəni ən yaxşı əsərlərin nə cavanı, nə orta yaşlısı, nə qocası olur. Ən yaxşı əsərlərin əbədisi olur, uzun ömürlüsü olur. Amma bir fakt, bir həqiqət danılmazdı ki, ədəbiyyatda şərhti mənada işlədilən yeni nəsil ifadəsi daha çox ədəbiyyatda yenilik məfhumu ilə, navatorluq məfhumu ilə çarpazlaşır. Yəni əgər ədəbiyyata yeni nəsil gəlirsə, bu yeni nəsil ədəbiyyatda gərək yeni hava, yeni rəng, yeni çalar, yeni ideyalar gətirir əgər bu yeni ideyalar gətirirsə, yeni səsi ilə fərqlənirsə, bir üslub yeniliyi yaradırsa, fərdi dəst xəttinə seçilirsə, bu ədəbiyyatda yaşayır. Əgər seçilmirsə, bu ədəbiyyatda yaşanır. Və ədəbiyyat tarixinə tarixində də buna aid çoxlu misallar gətirmək olar. 20-ci illərin axırlarında, 30-cu illərin əvvəllərini xatırlamaq kifayətdir. Bu illərdə yeni nəsil Azərbaycan Sovet ədəbiyyatının yaradıcıları hesab olunacaq. gənclər gəlmişdilər. Səməd Vurğun, Süleyman Rüstəm, Mikail Müşfik, Məmməd Rahim, Osman Sarvəlli, Mirvarit Dilbazi, Nigar Rəfibəli, sonra Nasırlərdən Mirzə İbrahimov, Meyki Hüseyin, İlyas Əfəndiyev, Əbül Lesem, Ənvər Məmməd Xanlı və başqaları. Çox keçmədən onlar özlərini... Rəsulunun özlerini... yadından çıxar. Üzr istəyirəm, Rəsuluza. Niyə? <laughs> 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 Sənin ixtiyarın yoxdur, Rəsulunun yani, <laughs> Və bu Ən vaxtı gənclər çox keçmədən, elə 30-cu illərin əvvəllərində öz yaradıcılıqları ilə sübut elədilər ki, bunlar ədəbiyyatın böyük havasında özlərinə yer tapdılar və bir nəsil kimi formalaşdılar. Müharibə illərində və müharibədən az sonra, deməli, ikinci bir nəsil gəldi ədəbiyyata. Bəxtiyar Vabzadə, Nəbi Xəzri, Sənari, Qabil, İsmail Şıqlıb, İsay Süyünov, Sabir Əhmədli, Hüsn Əbbaszadə, Bidadə Babanlı, Adil Babayev Çox keçmədən bu nəsil də öz istedadı sahəsində, deməli, ədəbiyyatın aparıcı qüvvələrinə çevrilməyə başladılar. 50-ci illərin ortaları, 60-cı illərin əvvəllərində də yeni bir nəsil Azərbaycan deməli ədəbiyyatının müxtəlif nəsləri içərisində seçilməyə başladı. Əli Kərim, Məmməd Aras, Nərman Həsənzadə, Xəlil Rıza, Cəbir Novruz, Fikrat Sadət, Yusif Səmədovlu, Anar, Fikrat Qoca, Əkrəm Əhlisli Tوفيق Bayram, deməli Fərman Kərimzadə, İsim Əlikzadə, Elçin, İsa İsmayilzadə, Ələkbər Salahsəddə bu nəsil ədəbiyatımızı öz yaradıcılığı ilə xeyli zənginləşdirdi. Daha sonraki 10 illikdə, 70-ci illərdə də ədəbiyat beləcə yeni səslər, yeni hava ilə diqqəti cəlb elədi. Və nəhayət bu gün bura toplaşan ədəbi gəncliyi, yeni nəsil hesab eləməyə tam mənəvi haqqımız vardır. Və mən bu gün bir ədəbi